Geldim geldim. Kimdi? Dinliyorum. Işık söndü. Kimdi? O sesi çıkarttı. Gel görək. Ne olar ki? Bəs siz həyat yoldaşınızı necə qarşılayırsınız? Yolu 3 saat o böyle kameraların qabağından qaçıb evə gəlmişəm. Evdə də kameralar. Niyə niyə edər? Belədir. Axşamı xeyir. Olmaz ki, olmaz ki. Sağ ol Günay. Buyur, hara gördünüz, əziz izləyicilər, bu mənə qarşı haqsızlıqdır. Görsünlər də necə gəlirsən sən də işləmə. Yox, 3 saatlı kameralar. Əli dolu gəlirsən, əli boş gəlirsən, necə gəlirsən? Qapını belə açanlardan. Gəl görək, gəl. Baxım görüm, neyin? Səncə canlı yayında sən? Səncə? Səncə canlı yayında, duyubsa? Da nə oldu bu səhər? Canlı yayında. Mən bundan sonra hər dəfə sən işdən evə gələndə canlı yayım açacağım. Açım? Açım yoxsa yox? Yazın görək, əziz izləyicilər. Hər axşam açacağım canlı yayım ki. Siz zavru görəsiniz. Hər şey çəkəcəksən. Hoş gəldin, nəfəs. Hoş gəldin, ay nəfəs. Kombinzonu da çəkəcəksən. Hə, kombinzonu da çəkəcəm, sepivi də çəkəcəm. Nə olub gətirirsən belə, nə məsələn? İndi göstərəcəm, birazdan göstərəcəm. Bir şey siz bir dənə yazın mənə görüm, açım canlı yayım hər dəfə yoxsa yox. Deyin görək. Aç. Könül Elşad yazır. Aç. Hə, hə yazırlar. Hamısı yazırlar. Aç, aç, aç. Salam aleykum. Zahar nədir bu? Açmaq olar yoxsa? Nəsə çox şey almışsan. Nə məsələ? Axı mən sənə heç nə sifariş verməmişdim. Nədir bu, nədir bu? Bu da bir siparişsiz işləmişəm. Onda dəydi canlı yayma. Amı yazır, açın, aç mütləq. Qoy indi, gözlə də bir şey. Birinci də görüm, niyə belə gec gəldin? Avam, qapıdan içəri girəcəm, o qədər sorusal verirlər. Orada soruşurlar, mən də soruşuram. Harada, qapın kəndarınızı. Baba soruşur, deyim, qoy, dokumentalni, subitalni. Özü də adaşım soruşur, Aydınova Günay yazır ki, Zaur, nə gec gəlirsən işdən? Zaur yazır, niyə gec gəlir işdən? Yo, onu bilirəm ki, verişdən sonra da hələ onları yerbəyər eləmək. Onları yerləşdirmək var. Onların... Aa, bugün Arzuya baxdım. Doğrudan, 6 aydır sən onu saxlayırsan. Pis çıxmasın da, yəni. Əllərimi yiyim. Orada gəlin. Dalınca gəlim. Hamı deyir aç. Bundan sonra hər gün açacağım. Ondan sonra tez gələcək evə. Hə? Bu da Zaurun ayrılmaz jaketi. Bunu qoyur buradakı balkona çıxanda geyinsin. Burada olmayanda hirslənir. Mən də evdə bir şey yerində olmayanda, səliqəsiz qalanda. Açmıram. Yox, jaketindən danışıram. Bu jaketin neçə yaşı var idi? 16. 16. Maşallah. Amma yaxşı qalıb. 16 il üçün yaxşı qalıb. Qalın da arada bir məndə. Geyinirəm. Geçən jaket. Tez gəl də. Baxaq görək nə almışsan. Marojnada nə olur? Başa düşə bilmək. Baxaq görək, baxaq görək. Hara getdin, Zaur? Sən ışıq söndürürsən. İşıqların hamısı mən söndürə gəzirəm. Nə? İşıqların hamısı mən söndürəsən. Nə? Hə. Bir daha deyir. Bir daha deyirəm, işıqları mən söndürəsən. Evdə bütün işıqları yandırıb gəzən adam kimi. O arada bir mənə gəlir, mən belə ürəyim sıxılır, istəyirəm hər yeri yandırım ki, işıqlı olsun. Amma indi söndürəcəm bu tərəfdən. Çay qoymuşsan, hə? Hə, qoymuş. Yoxa sən birinci paketi aç göstər mənim üçün. Sən bir dənə çay düzəlt mənim üçün, nə olar? Yaxşı, gəl sən. Deməli, getmişdim toqmarketə. Bir qurtum çay ver də, dilim ağzım yanır. Sən də ki, birinci onu göstər, sonra çay verəcəm sənə. Yox, uzatma da, Zaur, hamı onun içində olanları görmək istəyir. Hamı onun içində olanları görmək istəyir. Deməli, getdim toqmarketə, sözün açığı. Neçə vaxt edir ki, getmək istəyirdim ona. Onun üstündə. Bu ayrı bir şeydir, bu başqa şeydir. Bu başqa şeydir. Deməli, təzə belə şeylər gəlir ki, sözün açığı, götürdüm hamısından. Al-Nutrika. Al-Nutrika. Nə deyə bilər ki, şeydir. Deha, dil pendiri. Adı nədir? Al-Nutrika.
Alnutrika firmadır, brendin özüdür, Alnutrika. Bu təzə Azərbaycan bazarına təzə gəldi. Türkiyədə bunlar hamısı bu kaşardır bak. Kaşarından götürdüm. Kaşar tender, Alnutrika. Alnutrika'nın bu şeydir, mozzarella'dır. Deliş üçün pizzalar hazırlamağa. Eyla, süper, bak bu yerine düştü. Bu da pizza üçün olanıdır. Ondan iki dənə götürmüşüm. Bir de bonus kartı verdiler mənə. Bu nədir? Deməli, hər cümə... Kim gelir top marketten bir sene yenilmişler. Sen deme demeli her cuma günü kim gelir pazarlık eləmir top marketten. Top marketten pazarlık eləyəndə elə 35 manatlıq pazarlık eləyirsən. 3 manat 50 qəpik qaytarırlar bu kartın içinə. O nə yaxşı. 70 manat eləyirsən 7 manat. 70 manat 7 manat. Məsələn 105 manatdan 10 manat 50 qəpik. Belə elə onsuz da bazarlığa gedəndə pulu belə qoysan şap getdi. Siz indi 100 manatı burada alırsan heç şanlıq olur. Sən nə qəşəngdir. Təsəvvür elə bu kartın içində olur o pul. Özə bunu almaqdan ötürü iş eləmək lazım deyil ki. Pulsuzdur. Elə götürürlər, verdilər, qeydiyyat elədilər, verdilər sənə. Baxın, bu bizim kartımızdır. Sənin kartındır. Elə bir hər cümə günü, hər 5-ci gün top marketə kim getmir, aldığın 35 manatın 10% qayıdır kartına. Əla. Sonra bu yığılır elə 350 manat eləyə bilər də. Sən təsəvvür elə, sən təzədən gedirsən bir də alış-veriş eləyə bilərsən. Bu kartla gedib alış-veriş eləyə bilərsən. Süper, sonra nə almışsan? Bilir ki, həyat yoldaşının ən çox sevdiyi pendirlərdir. Bundan aldın ki... Bu nədir? Bunları almaq məqsədim yox idi. Bunları sən nəyə götürdün? Mən hamısından belə götürdüm ki, belə dequstasiya eləyək ki, baxaq. Başqa nə növünü almışsan, baxan? Başqa növü, bir dənə belə var. Deməli, çeçil. Çeçil peyniri var. Çeçil peyniri. Marketdə nə qədər adam var idi? Vay, dədə. Doğrudan. Çünki çox yaxşı marketdir. Sən təsəvvür et, bilirsən nə qədər. Hər şey qaydasındadır. Çox qəşəng. Top market Sumqayıtda da var yazırlar. Ülkər xanım yazır. Bəli, Ülkər Qasımova var. Örgü peyniri. Çiz, sarımsaqlı çörəyin üstünə eləməyə. Daxta olur. Sonra bu var. Al Nutrika. Örgü, örgü peyniri. Al Nutrika'nın, mən 2-2 götürmüşəm, görməmişim. Baxın. Yox, biri sarımsaqlıdır, biri istiyotludur, biri də zeytunludur. Dilişin ən sevdiyi budur, labnə. Şey, bir dənə elmalı götürdüm, elə belə dedim. Əlim olub, kim götürdüm. Yaxşı elədim, əla. Süper. Qəşək pendir dərdir, dedilər, təzə gəlir. Hamı qoşuldu. Çamat yazır ki, 3000 adam olar canlıda, artıq 3000 deyil, 4000'ə yaxınlaşır. Çox insan var. Gəlir, dənə sən özün danış. Çox qəşəng. Gəlirəm mən də. Şeylə, hara gəlsən? Hazırım da sən üçün çay. Çay. Bilirəm ki, yemək yemirsən sən axşamla. Ya Allah. Salam əleykümə, salam əleykümə. Necəsiz? Nə var, nə yox? Keyfiniz, əhvalınız, salamatçılıqdır. Şamaxıdan salamlar, əleykümə salam. Bakıda birisi sardadır. Bu Yasamalda da var. Günay, o dəfə biz onun adını səhv dedik. Deyəsən, sonra dedilər ki, düz deməm sizi, nəyin yanından dönəndə. Top market yazırsınız şeyə, VZ yazacaqsınız, özü sizə aparıb çıxardacaq. Salam, necəsiniz, sağ olun. Əcəmidə var top market, var, Əcəmidə də var. Salam, əleykümə salam. Yeri gəlmişkən bu canlını da yerləşdirəcəyik. Bundan əvvəlki canlımızın qalibini bu canlını yerləşdirəndən sonra elan eləyəcəyik. Burada da qalib olanlar, burada da qalib olanlar ola bilər. Bunu da yerləşdirəcəyik, bu da qalib hesab eləyəcəyik. Yəni buradan da qalib seçəcəyik, ona görə diqqətli olun. Kombinizon çox qəşəngdir. Onu Türkiyədən sifariş vermişəm. Vaxtında çayınızı için. Kürdün gözəli. Zahur, gəl də Naxçıvana mütləq. Neçə nömrəli marşrut gedir? Bir sənətin yadına düşdü. O gün şey qonağı idi. Zaharla günaydın da bazar günü. Mənzurə Musayeva. Deyir ki, evdə götürdüm bir dənə konfet yedim də. Bir dənə konfet. Təzə çıxan deyir bir konfet. Ərim deyir onun üstündə məndən qırğını. Mən də onun kimi olar mən bu pendirdə yiyeyim. O ya səndən cəza aldım, o yatmamışdı. Vay vay, yazılım başına nə oyun açıb əgər görsən. Dəhşət. Hər şey qismət talibdir. Qismət talibdir, insanlıqdır. İnsandır da. Qismətlikdir. İndi onu da danışdırsan, o da başqa şeylər deyəcək. Hər kəsin bir həyatda həqiqəti var. Amma yeməyə də danışmağı mən başa düşmürəm. Nə bilim, hər kəsin bir həqiqəti vardır. Məsələn, qıtlıq dövründə hamı yeməyə danışıbdır ki, ekonomi olunsun, qənaətçilik olsun falan belə. Sonra Tehrandan salamlar, salam necəsiz? Nə qaliblərini seçirsiniz? Biz canlılarımızı yerləşdiririk, sual veririk. Sual verəndən sonra hər gün demək olar ki... Hər gün canlı yayında... Səni? Elə yoxdur, elə belə. Elə oradan yox.
Hər gün canlı yayında biri seçilir. Nə yapıyorsunuz kız orada siz? Neyinirsiniz? Deməli, salamlayırıq. Hello, hello, salam. Aleyküm əssalam, salam Zahar qardaş. Mən sizi hər gün izləyirəm. Əlasız, çox sağ olun. Hər gün bizim efirimizdə, Instagramımızda canlı yayım olur. Bu şəkəti o qədər vurğunam ki də. Bilmirəm, sevirəm də bu şəkəti mən. Bundan istəyirəm yemək. Sən tutmən açım da, sən niyə şey edirsən ki? Yox, açacam da, neyirsən ki? O gün təsəvvür eləyin, canlı efirdə... Nə oldu? Canlı efirdə... Bıçaq necə girdisə əlimə. Hə, sən heç onu bilmədin axı. Bıçaq girdi əlimə, qoy görüm yeri də qalmışdı. Yox, şey eləmədim də. Yəni özümü o yerə qoymadım, dedim. Ay, bizim kaşarımız kaşar bilirsən nə bilirsən. Artıq yeri gedib. Bu bıçaq dərin girmiş. Bunu belə yemək olmaz. Niyə? Əridib yemək. Bu bu tökürsən şeyə. Mən onu çayla içəcəm. Sən bilirsən axı mən pendir həvəskarıyam. Sən ondansa bunu yeyinə. Hansını? Hansı məsələ? Onu belə də yemək olar. Kaşar Holland pendiri. Gəl get kəsəyi doğrayaq bura. Mən çayla xoşlayıram pendiri. Qoy baxım görüm. Ümumiyyətlə deyir bunu. Şirin çayla qəşəng gedir. Prosta şirin çayı tərkibində. Buna bax. Sinüş niyağı gəlir. Mən baxım dadına. Oha, gözlə də indi barmağın kəsəyi. Salam çatmır həvəsəsən. Nə dadlı da. Qəşəngdir. Elə əsl çaylıqdır. Bizə nə yadmaşdı Türkiyə? İstanbulda. Yeriniz məlum. Gəlin qonağımız olun. Ay dədə, vay, dada bax. Bəyəndim. Qəşəngdir. Dən qulaq as, bir dənə qobunda da baxaq ha. O nədir? Degustasiyadır da. Bu şeydir. Qoy ona yağ bıçağı verim də onu. Bu kis. Niyə yemirsən? O istiyotludur. İstəyirsən zeytunlusunu aç. Hı? İstiyotlu deyil, bu şeydir. Nədir? Göyərtili olandır. Adını soruşurlar. Ol Nutrika'dır, deyil, belə yazılandı. Ol Nutrika. İndi açdığımız bundandır. Deyil, bundan idi, kaşar. Amma dadlı da, doğrudan. Sənim görüm, ay günə. Nə qəlbə iyi gəlir. Göyçaydan salamlar, çox sağ olun. Bıçağla eləmə də, qoy deyən yağ bıçağlayın. Aa, bu biberliymiş. Hə, nə dadı gəlir? Biber. Doğrudan, baxın. Allah haqqı. Ha? Bundan biber tamı. Aa, necə acılıdır. Əsil biber deyil içində. Oy da, bunu xoşladım. Baba bu gözəldir. Baba baba bu biberli əladır. Bunu bəyəndim. Orada istiyot özdə tamı sonra gəlir adam ağzına. Biber əladır. Çox sağ olun. Hamınıza müş olsun. Sarımsaqlıdır. Sarımsaqlı yeyin. Niyə qədər olacaq? Sen ne olacak? Sarımsak soğandan bol yemeği lazımdı. Mikroblar çoktu. Ben de keyfiyyatına, dadına bakmak istedim ben. Birinci sen ye gör, geç ne olur. Sağ ol. Hmm, geçendi, bu da farklı. Tatlı da eladı. Bak gör. Saçtan uzanı bak. Ay Allah. Ay Allah! Çox tatlıdır. Mən çox bəyəndim. O Nutrika. Bir dənə qoy geçən çay dəmliyim. Bunların hamısını açaq. Heyt axı, hə? Bu canlı yayın. Qulaq, bu canlı yayımızdan hədiyyə olacaq da yəqin ki. Əlbəttə. Hə, bunu yerləşdirir indi. Hayır, bunu yerləşdirəcəm. Bunu yerləşdirək dünənki canlı yayımızın qalibini. Əslində o birisi qalibimizə pulu köçürtdük, paylaşmışam storydə. İndi dünənkini dünənki qalibi elan eləməliyik. Pulunu köçürtməliyik və bu da bunu da sabah 24 saat ərzində qalibi elan eləyəcəyik. Çox bəyəndim. Amma bunu çox sevdim mən. Elə hamısı qəşəngdir. O vəhşi qəşəngdir bu. Bu istiyotluğunu çox bəyəndim. Bu günay. Bu əsl mənim tamam. Ağız tamamdır. Bu kaşar bundandır. Hə də mən ona görə bütövü göstərirəm də. Bu bundandır. Bilirəm. Hə, yəni bunu elə də, bunu deyəmə. Bu eyni şeydir, kəsmə. Bildim, onun üstü cırılıb, adı görsənmir. Ona görə keçdim mən, bilirəm. Tutmadın temanı. Yox. Hə, bu bütövdür də, buna deyəmə. Bu açılıqdır, bu da bundandır. Birdən elə bilərsən, bu başqa şeydir. Yox. Buna deyəmə, bunu anama göndərək. Əla, qaynanama göndərək. Elə götür, gedək qaynanam gilə indi. Hə, nə olar ki? Ay, gedərik səhərdən axşama kimi xəstələrin içərisində. Hə, nə olar ki? Görsən, gedək. Gedək çayımızı orada içək. Hə? Gec olmaz. Olmaz. Gedək yatmazlar. Yox, niyə yatırlar ki? Pendirlərdən də götür, qaynanama aparacaq. Ana? Birinci qaynanam yesin. Onda deyən, hansılardan götürüm? Götür də, hansı dadlıdır, ondan götür.
Gedək hamısını aparaq, mamın özü seçim eləyə, bizə də nə verər, verər. Verər, aha, gəl plöklar deyəm, hara qoydum mən gözlə. Gedirik qaynanam gilə, canlı yayım hələ qutarmır, hələ burada. Ay, yox, yox, canlı çaşa gedəcək oraya. Ha, nə olar ki? Ay, yox, dəlisən, yox. Niyə? Ay, yox, mam evi, tam tarağı, belə, avu havanı düzəltməsin, necə? Ha, nə olar ki, gedək də, mənim qaynanam heç nə deyən deyil. Gəl uçub elə eləyək. Gəl indi mama deyək, sabah qəşəng bir dənə yemək hazırlayaq. Sabah axşam gedərik. Onsuz sən axşam yeməyi yemirsən, yeməyini yiyəcəksən ki. Onda indi gedirik, amma canlılaşmayaq. Canlı açaq açmayaq, yazın. Nə desəz o da olacaq. Biz canlı yayıma bağlıyıq, nə dedilər o da olacaq. Yox, onlara nə var? Maraq üçün deyəcəklər ki, əlbəttə canlı açın. Amsa yazır, gec deyil. Xeyr, gec deyil. Aa, deyəsən mama yazdı, yoxsa mama döyür bu, deyən görüm. Anamdır. 100%, özü də mən çəkdiyi şəkildir profilində, Qəbələdə çəkmişdim bunu şeydə. Baxın. Qəbələnddə, deyək bu şəkil. Ha? Yazıb, xeyr, gec deyil. Takşı da qaynanım da deyil. Yox, mamın adı elə deyil daxı, Instagramda. Elə döyürdü, bəs kimdir o? Baxın. Getdücü, görmədim. Deyən görüm. Dünənki qalibi indi elan eləyəcək storiyədə görəcəksiniz necə seçdik. Yox, biz indi lüftə girəndə canlı itəcək. Maşına minəndə canlı itəcək. Ha, nə olar ki? Ha? Ha, olsun. Helə gedək. Ha. Onu yox, qoq qoq gətirəm. Deyə buradadır. Yə qoydum ora. Şkafın altını. Aç oranı. Mama, gəlirik. Onu canlı bağlı. Pendirlərimizi də götürüb gəlirik. Oğlu trikan. Oğlu trikanı götürüb gəlirik. Bir dənə lüftə tutmayacaq. Pizzanı qoy. Bundan da qoy. Mozzarella-dan da qoy. Isaac gələ şeyə, pizza pişirməyə. Sən, bu açlıqlarımız bir dənə qalsın da. Bir dənə açlıqlarımız olsun. Bunu açmışdın, sarımsağı. Hə, sarımsağı açmışdın. Sən, getdi. Açlıqlarımız qaldı. Onda qoy çaydanı söndürüm də. Mən prosto ifal tarındayım, nə çıxı da axşam vaxtı mənə kimdir görəm. Getdikmi? Hey! Liftdə işləməyəcək, ha? İşlər söndürərdin də, heç olmasa. Burada, aha, burdan söndürəm. Düm, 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 düm. Açarsan da, ha? Nərgiz baxırsa, Nərgiz bir dənə çay qoyun, gəlirik. Cüsən bir dənə tut, mən kurtqamı götürüm. İndi hamıya maraq gəldi ki, hara gedirlər. Hə? Gedirik mama gilə. Deyir, gedin, birinci qaynana yeməlidir. Bizdə onsuz da birinci nə gəlirsə, mama gilə gedir. Ondan sonra oradan paylaşılır, bölünür. Getdik. Yendin yenə sarı qutqanı. Sarı sarı kimin yarı? Ən gözəli benim yarım. Gülən, saçını sən elə belə də gözəlsən. Getdik. Ey Allah, Məhəmməd yəli. Açın, götürmüşəm. Buranı söndürüm, biz dayandı ona bir. Yox, ışıqları söndür. Sən orada dur, qoy branşı söndürün mə. Lifti bas gəlsən. Bəs uşaqlar, bəs uşaqlar, bəs uşaqlar. O qədər. Uşaqlar nənəsi ilə.
Ver, mən aparım, verim de sana arayın. Yok, verirəm, mən buyurun, bunu olsun. Sən ara. Ürəyinə qızı kəsim, ay günah. Yok, elə yaxşıdır ki bu. Ha, çox yaxşı adamdır, doğrudan da. Bizim şansımız gətirir bu baxımdan. Çox mədəni, mərifətli. İndi gedirik mama gilə. Uşaqlar sizi niyə bu qədər narahat edir? Verməsən çəkin. Gələ. Hə, yaxşı, mən tutmuşam səni. Hə, deyil, bəs uşaqlar, bəs uşaqlar, bəs uşaqlar. Elə bilirlər ki, uşaq, bilirsən nə oxşadı? O, evdə ütünü taxılı qoyubçadır. Evdə ütünü taxılı qoyubçadır səni. Məsələn, elə bilirlər, aa, ütü taxılı qaldı, elə bilirlər. Nətər çıxdıqsa uşaqlar. Yox, belə kliçit oldu. Orada səs itməz ki, yox. Yox, itməz. Səsimiz gəlir. Bir dənə yazın görək. Sən nə saxlamışam? Yox, yox, başqa şey eləmək istəyirəm. Hə, söndürmək istəyirsən. Kiminsə bizim canlıya baxırdı. Qonşulardan. Kim bizim canlıya var ki, bunlar ara gedirlər. Tələsmə, maşınla bir saxlayın. Maşınları həmişə belə damdan saxlayanda elə acığım gəlir. Səs gəlir, gəlir. Hə, yazılır. Gəlir, deyilmir ki, gedək görək mama nə edir. Artıq 4000 nəfəri keçdi. Hamı gözləyir ki, biz gedirik qaynanam gələ. Mamaya alnı trika pendirləri gətirirəm. Top marketdən. Sənə quzu kəsim. Zavr nə olar, gəlin həftə gedək. Bir keçə yalaqda top marketdən. Gəlin həftə gedək. Mən o günlərim onlara demişəm ki, o top marketdə heç olmasa bir internet düzəldin də. Ki, Wi-Fi tutsun. Amma ki, girirsən ora canlı yayma. Hər şey o qədər yerindədir ki, orada da. Çox bəyəndim mən. Ay, zarmaşın. Çox bəyəndim mən onu. Bu niyə siqnal? O da elə mənim kimi düşündü ki, elə bir də biz də üstünə gedirik. Bu niyə belə həyəcanlandı? Nə yazılar? Həyəcan verdi. Bugün bir şey deyim, makyajsızam düzdür. Amma ki, bugün səhər yuxudan durmuşam ki, gözüm şişib burası. O sənə soyuq olub, ona görə. Üzündə heç nə yox. Yox, yandırma, elə yaxşıdır. Çox görmək istəyirdiniz mənim makyajsız. Bu da mənim makyajsız. Nə olub ki? Yox, heç nə olmuyor, bəh, başa verəm də. Nə olub? O kompleks səndə yoxdur? Yox, yoxdur. Fırsa baxma da. Adam istəyir həmişə yaxşı görmüşsün. O xanımların. Deyir, 4000 adamla biz də gedirik sizinlə bərabər. Bilirsiniz ki, bizə bugün mamam gələk 4000 adam qonaq gedir. 4000 deyir, artıq 4571 qonaq gedirik hamımız bir yerdə. Deməli, 3 saat orada canlı yayın, Günay. Zahar top marketdən çıxıb, gəlib evə. Qəşəm pendirlər gətirmişdi. Dedim, mənim boğazımdan qaynanamsız keçməz. Əlbəttə, mamam da səni çox istəyir, bilirsən ki, dünyalar sevir. Mamam sənə öz qızı kimi baxır. Bilirəm, bilirəm. Çox sevirsən. Allah can sağlığı versin. Amin, Allah böyüklərimizə, böyüklərimizə, əskiyələməsin. Allah dəyməsin onlara. Allah onları bizə çox görməsin. Vallahi dünyada onlardan böyük nemət yoxdur insan üçün. Valideyn qədri bilməyən övlad, övlad deyil. Onu biləsiniz. Məncə də. Valideyn dünyada bir nömrədir. Ana, ata.
Dünyada onlara iş var. Adi balaca dingil uşaqlarımız var da, balacadılar. Görsən, biri biraz adam üstündə gec gələndə adama belə əsəb gəlirsən ki, belə pis olursan ki, xeyir ola, bu niyə mənə qucaqlamadı və yaxud da bu niyə mənə yaxın gəlmədi. Bir balaca uşaqdır, hələ əl boyda bu. Hələ ki, heç nə qanmır. Hələ heç nə qanmaya. İndi gör, qanan artıq hərəkət eləyəndə adama nə qədər abidin gəlir. Onun adı ancaq ailə elə odur, qanmayan, qanmaz. Başqa heç nə. Qanmayandı da, bəs qanmayan deyirəm də, nə deyirəm? Deyirəm, görəndə qanmayan, qanan qanmayan da, belə söhbət ondan gəlir. Amma hava elə də soyuq deyil, ha, yox. 7 dərəcə istilik var. Axşam saat 11 işləyib, 7 dərəcə istilik. Normaldır, yaz gəlir artıq. Bugün story-də çəkib paylaşmışdım. Hər yerdə güllər açıb həyətdə. Baxdın, arı necə əziyyət çəkirdi. Bir an görsən necə əziyyət çəkir o balı yığmaqdan ötürü. Quranda yeganə heyvanlardır ki, fildir, arıdır, qarışqadır. Bunların üçün də adı çəkilir. Meyvələrdən də bilirsən, nar. Buna nə oldu? Bir əndi qaldı qalıb, mənim bəxtimdən deyil. Qoy yolu da göstərim də biraz. Buraları göstərim sizə. Sən çəkilmə. Elə ona görə arxası tökülüb yerə bax. Ona görə vurub dağıtdılar. Bəlkə bizim canlı yayıma baxır. Yox, bir cavan oğlandır. Yola baxır. Ona bana elə bax, qız işte ona bax, gəl börünə keçəcəm. Hə, qoy keçsin. Gəl. Allah sizi qorusun. Çox sağ olun. Artıq 5000 nəfərə yaxınlaşır və biz yoldayıq, gedirik. Buraları yəqin tanıyırsınız. Heydər Əliyev Kongres Mərkəzi. Kongre Mərkəzi. Gəldik, çıxdıq. Nereyə? Biz gedirik, qaynanam giləm. Gel, hara gedirsin. Hə, yeni qoşulanlar da var axı, demirəm. Mama, hazırlaş, gəl. Görürsən, baxırlar mama gilə. Yəqin ki, baxar. Yəqin ki, baxarlar. Baxmamış olmaz. İndi o izləyir ki, artıq buradadır. Artıq yaxınlaşır. Hə. Az qalır. Da, bir dənə gizli saxlı heç nə qalmayıb. Da, görürsən, hara getdiyimizi, haradan gəldiyimizi. Həyatımız elə bir kamera ilə izlənir. İnsanlar bizi evdə də izləyirlər, çöldə də izləyirlər, hər yerdə izləyirlər. Məncə bunda heç bir şey yoxdur. Gizlədəsi bir şeyimiz yox. Yəni... Yox, nəyə demək istəyirəm? Yəni ki, o həddə gəldik, çıxdıq ki, mən məsələn, 20 il bundan qabaq televiziyaya gələndə çağılıma gələrdim ki, məsələn, mən adım-adım harada olacağım, sonra çəkib paylaşacağım, ya da hamı görəcək. Yəni, bilmirəm, çox qəribə bir dünyaya gəldik. Qəribə dünya, birisi qəribə dünya. Rəyəm, xoş gəlir. İlk dəfə bizdə oxumuşdu, da mahnı. Yadında. Başlarım, çox əsəmişdir. Yəni, yığanda da keçirilmək başlayır. Aha. Bunun canlı spirti o qədər öyrəşmiş. Canlı nəyə gəlsə, izləyəcək. Nə qədər adam var? 5000-dən çoxdur. Canlı bizə gəlmək istəyirsiniz. Yenə zarulyon qoşuldu. Yox, heç nə olmasın. Yaşıl yanır. Yandı. Aa, bu da geçəmən. Deyirəm ki, belə götürəndə hava məsafəsi ilə yaxınıq, amma maşın yolu ilə gedəndə... Uzaqdır. Amma maşın yolu ilə gedəndə yox, niyə maşın yolu ilə gedəndə? Ay, adam keçir, yavaşlar. Görürüm. Yol noktası ilə necə keçir? Özəl, keyfinə bax, ey bunun. Ay, zalim. Ay, bəxtəvər, ey bəxtəvər. Səndə olan o rahatlığı Allah Teala bir zərdəsini mənə verərdi. O niyə elərdi? Nə olardı? Mənə verərdi o rahatlığı. Allah uzaq eləsin. Necə qəş, elə bir bulvardı. Gedir, gəldim. 5000 nəfərdən çox insan hal-hazırda bizlə bərabər. Gedir, hara? Qaynanam gilə. Zahar top marketdən gəldi, bazarlıq elədi. Qoy yeni qoşulanları da göstərim. Top market və oğlunu trikadan götürür. Sən də hər yerdə axtadırman olunmur. Heç kim özünü görmür, həyat yoldaşınız adı görən yoxdur, maşınları görsün. Bir də baxacaq var. Bir dəfə yadındadır, bir canlıdır. Ayda. Ay, görə belə canlı yayımlar biraz təhlükəlidir. Bir dəfə. Kimlərsə görə bilər. Bir adam var idi, bir nəfər var idi. Gəldi belə keçdi, qıpqırmızı qızardı, başqa adamdan keçirdi də. Deyir ki, bu qədər adamı necə sığdıracaqsınız mama gilə? 5000-dən çox insan. Mənim anamın qəlbi o qədər genişdir ki, 100 min adam yox, 1 milyon adam da sığar. Oy.
Ən azı əlimizdə hələ 3 milyon insanla gedirik. Nərdə? Maşallah, Allah qorusun hamınızı, nə yaxşı ki varsa. Amin, inşallah. Götürün. Gəzməyə gedir. Kaçmazdan salamlar, çox sağ olun, təşəkkür edirik. Bəli, 5 min nəfərdən artıqdır insan sayı. Və hal-hazırda yoldayıq, gedirik. Getdik, pazarlıq elədik. Qəşəng də mahnı. Neyirsə mahnı, sohbet edirik. Saat 11 işləyir be zaman. Bəs cəmat məsələn elə bir ki. Mən deyirəm saat 10-a işləyir. Bəs sən gec gəldin bu gün? Mən gec gəldim də. İşdən də gec çıxdım. Axı mən getdim bazarlıqda elədim. Yo bildim amma işdən də gec çıxmısan yəni. Həm işdən gec çıxdım. Bax saat 8 idi təxminən mən işdən çıxdım. 9 işləmişdi. İşdən çıxdım, getdim top marketə. Allah göstərməsin. O yolda Şərifzadə küçəsində də maşınlar bir-birinin belində gedirlər. Ba belə, cəmat da belə hoppanır yola. Getdim ora çatdım bir dürümlə. Getdim çatdım, girdim marketə, bazarlığı elədim, şeyləri aldım da, peynirləri götürdüm, alıntikaları. Sonra elə evə gəlib çatası elə gəldim də, o vaxta gəldim çatdım. Və mən yazıq neyiniyim, yaxşı, mən robotam, bəs 3 saat orada danış. Heç bir şey, heç bir şey. Saat 10-dan mən evdən, 10-dan yox, dirişi məktəbə qoyandan mən evdən çıxmışam. Çox sağ olun. İndi gəl çatıram. Çox sağ olun. Uşaqlar nənəsi gəlirlər. Hoppa, qam-qam style. Bir gəl. Məncə burada saxlayaq. Ha? Olar. Hə, nə olmuş ki? Saxlayaq, yədə düşək. Artıq çatdıq. Sizin səbrinizə heyranım var. Ayın qədər. Cəmat hamısı. 5500 nəfər izləyir. Amma doğrudan bəyəndim. Mən hər marketi bəyənirəm. Top marketdə səliqə səhmanı sevdim. Bir də nəyi sevdim? Hər şey qaydasında ayrı-ayrı yazılarla filan. Qaranlıqdır biraz, amma görsənir ya. Lütfü keçir Eşad. Canlı canlı gedək görək mamam yəni. Xoşlaqı deyəsən canlı yayını izləyirlər. Elə bilən hamı canlı yayıma baxır. Valla elə hamı canlı yayıma baxır. Hamı canlı yayımdadır. Keçir Yusuf indi, qorbdan buran keçək. Işıqlı yer olacaq indi, narahat olma. Üz işığa gedirik, biz onu günəşə tərəf gedirik. Təmiz hava var amma. Deməli biz... 2005-ci ildən burada yaşayalım. 2005? 2005. Ona kimi kirəyə qalmışıq Bakıda. Çatdıq şükür. Bizlə bərabər deyirlər, çatdıq şükür. Çatdıq şükür Allah'a. Gördünüz? Mən deyəndə ki, canlı yayımdan gələyim. Maraqlıdır. Hər axşam açacağım sizlə canlı yayım. Və hər yaxşı. Hər canlı yayımdan mən hər dəfə sizə hədiyələr verəcəyim. Baxalım, anam, yatmıqlar ki. Mama? Qoy da, deyən bir qapını döyü sonra da. Ay, ma. Xoş gəldiniz yazılılar artıq. Ay, yatıb ey cəmahat. Ay, yox səndə. Hara yatırlar, bu vaxt yatmaq olar. Mama! Özdə mama gələ. Yazıblar, açmayacaqlar. Açacaqlar, açacaqlar. Biz gəldik. Ayman! Sən bunu niyə basmırsan ki, başına dönün? Onu qoşmuşlar. Yəqin nəsə qoyub mağım, tofkada. Tofkada nəsə var? Ha? Kimdir? Salam mələk, baxırdı canlı yayma. Azik. Nətərsən? Nətərsən, oqan, neçə eləyim. Oy, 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 qapını nəyə mə bəhçir? Ay, Səlim! Səlim, nətəsə eşit. Baxırdın? Deyirəm də, deyirəm mamayı idi yazan, deyirsən yox. Qoy əqqamı soyunum, gəlirəm. Geçdim, gəlin, gecdim. Gördüm. Sizin mənə hədiyəsiniz, varsınız. Mənim gözəl qaynanam. Axşamı xeyir, mamana qarşı. Xoş gəlirsiniz, gözəlsiniz. Sağ olun, uşaqlarım. Adam görüşməyə də qorxuram, mən kis bir şey. Can, başına dönərəm, var mama? Mama. Sənə gör nə gətirmişəm, ey. Sənə gör, sən mənim ürəyimsən. Sənin evinə quzu kəsim, mən belə qəşək.
Ay sənə quzu kəsin mən. Bak bu da burada da canlaşmış. Babam burada canlaşıp bakırmış bize. Babam burada canlaşıp bakırmış bize. Ne pişirirsen ha senin qadan alım ben. Senin başına dönüm ben. Pizza hazırlıysan sənə qəşəb peynir gətirmişəm. Bax mama. Bax o pizzanın peynirindən gətirmişəm sənə ki istifadə eləyəsən. Görürsən? Ooo, zebran. Mənim qaynanamdan yoxdur pizzada. Sən ürəksən də mama, başına dönüm sənə. Bala bax bax bu peynirləri gətirdik sənə. Elə mama onun üstündə. Bax bu pizzanın üstünə bu ən gözəlidir. Bundan eləyərsən. Hə, səhərdə zadı özün eləyərsən. Yaxşı. Görürsən mənim qaynanam çay dedəmi. Bir dənə çayın altında yandı. Yandır. Can, hazırlamısan artık bunu? Aa. Ay maşallah, sənə quzu kəsmə. Sənin əlinə qurban olum mən. Mən də qurban. Başına dönərəm. Mamamın ən sevdiyi o zebra keksləri. Gecə gündüz elirdi, ne yadındadır həmişə. Deyirdi, gecə gündüz tortu. Gecə gündüz tortu. Can. Ya Allah, bak gəldik mamam gilə, görürsüz də. Maşallah gününüz olsun. Allah can sağlığı versin. Çox sağ olun. Minnətdarım. Mamun özünə məxsus belə bir qəşəng belə milli abu havada döşənmiş belə evi var da. Özünə məxsus. Xalçalı, malçalı. Bax deyək. Bax belə də. Mamun başına da. Mamun bax burada da canlı yayın gedir. Gecə gündüz edirdin. Mamun baxır. Mamun baxır. 6700 adam. 6700 adam. Mamun sənə qurban olum ama. Quranı, namazgahı, kitabları. Bu mənim atamdır. Allah ölənlərinizə rəhmət eləsin. Bizim burada şəkilimiz var. Ona bax, balaca. Dedi altda. Hə, diliş də var orada. Niyə ha? Ya sən sev bizlərinə qurban olun. Sənə qurban ol. Diliş, hə? Diliş dingil olanda. Balacaydı, toya gedirdik. Valla Davud'a oxşamırlar bunlar. Oxşuyur, eynən Davud. Deyə biləm Davud olacağım. Yox, diliş Davud'a oxşuyur mama. Yox, diliş yox. Davud. Davud bir qarış dört parmağı. Davud bir qarış dört parmağı. Davud sarı yansıdır, Diliş qara yansıdır. Dilişin gözlüyü qarşıdır. Davud da oxşuyur. Pusun biraz rənglərində qarışır. Rənglərində var. Niyə yadında döyür biz də bəxtərinə uşaq vaxtı edirəyik? Açıq edir. Diliş balacalıqda yadında ama sarıydı. Əlində toçluğun balacalıqda. Yox, Diliş tündüydü biraz. Çox sarı deyilirdi. Davud kimi deyilirdi. Davudun sarılığı bəxtiyara oxşuyur. Sap sarı. Bax belə mama, bu peynirlərdən indən sonra qəşəng sənə zeytun da göndərmişdim. Gəldi mi? Gəldi. Payın çox olsun. Can. Göndərənin də Allah canın sağ eləsin. Çox sağ ol. Belə nə bilim uğurlarım bol eləsin. Can, gəldi, çox sağ ol mama. Çox sevdiyim zeytun yağıdır. Bax bu da qəşəng peynirlərdir. Bundan sonra mama bunların hamısını. Ol nutrika. Ol nutrika. Çay süzdün. Bir dənə qəşəng çay. Sənə gör xadim itin boşalmayıb ki, az ürəyim. Amma dillərim təbiidir. Bunlar təbiidir mama. Təbiidirlər də, hə? Nə qəşəngdirlər. Hə, təbiidir. Gəl otur çay iç. Görürsən, bax, zambağı evində. Ma bunlar təbiidirlər də mama, hə? Təbiidir. Gəl nə qəşəngdirlər deyəm. Çox qəşəngdir. Allah. Tosma gəldiləri. Özü açanda da qəşəng olur, amma bağlı lap qəşəng olur. Süper. Mama, sənə süzmədimi? Sənin stakanını tapmadım. Aslanım, ne törsən, otom. Şimdi benim oğullu balım. Girsən dərsə. Mənim otanımda sən qalırsan. Kim var orada? Heç kim yoxdur, heç kim yoxdur. Mən bağladım qapını. Hə, düşdülər aşağı. Geri açardı. Ay, sağ. Hə? Deyir ki, düş aşağı olar, çək. Düşək. Mama bak, qızışdırır ki, ged onları da çək aşağıda. Bura mənim otağım idi əvvəl. Bax deyir bura. Belə. Bura mənim otağım. Sən deyəndə ki mənim də otağım. Ha, bizim otağımız idi bura. 5 il. Ha, bura bizim otağımız idi. Sonradan verdi Azərə buranı. Nənəmin mamanın sevimlisi Azərə. Bığları da çıxdı. Niyə qırxmırsan bığlarını? Qırxdım dəvə düşmə. Bir dəfə qırxmısan düşməyib. Çayımız gəldi. Bəh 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 bəh. Bir dənə pendirin hesabına görün bugün nə qədər şeylər baş verdi. Hə? Kim verdi? Gəldi dəyməyimizə. Maraqlı oldu. Bir dənə pendirin hesabına nə qədər şeylər baş verdi bugün. Sabah da qonaq gələrik. Sabah da baxarsın. Sabah hara? Bir şey taparım sənə. Lazım. Sən taparsan. O deyirsən o da var. Nuriye, sən bir də işləb gələrsən.
O uşaq mənim bacım oğludur, Azərdir. Bu balaca, bu Azər balaca olanda onu çəkmişdim Krem 21-in reklamına, yadındadır. Şey, dağıtdı, Krem 21-i dağıtdı yerə, deyirəm, Azər bunu kim elədi? Belə, Aydan. Nə baş verirdi, deyirdi ki, Aydan elədi, Aydan elədi hamısını. Dilişin deyir, bu evdə videolar var, hə, var. Burada her şey var. Her şey var. Gözel ne varsa bu Bünöre'den kaldı. Çünkü yani. Burada en güzeli sen varsan. Evet. Sen varsan. Biliyorum, sen de... varsan. Sen kraliçem. Deyir ki Allah kurban olayım. Deyir ki gelin. Gelin olar düştüğü yerde. Niye deyirler onu? Çünkü o evde büyüyen oğul o terbiyeni görüp aldığında o terbiyede o güzellikte ne bileyim yüreği istediği kimi saklamalı. Ne fark ediyorum öz gelinlerinden? Canım sağ olun. Biz de seninle. Maçbucu eliye oturaq çayımızı içək. Ha, maçbucu eliyin yaxşı. Öpüşün görüşün getdi. Getdi çayımızı içmək. Öpürük sizi. Bir pendirin hesabına zavur. Bax sənin pendirinin hesabına bu axşam nələr baş verdi. Sənin pendirinin hesabına nələr baş verdi. Bax zavur. Sənin kaşarın, alnutrikan, hər şeyinin hesabına oldu bunlar hamısı. Təşəkkür edirik. Baxdığınıza görə öpürük sizi. Canlı yayınımızı yekunlaşdırırıq. Bu yayımı qoyacağıq və bizim mükafatımız olacaq. Diqqət ol. Baxdığınıza görə çox sağ olun. Dinlədiyinizə görə çox sağ olun. Can. Sizin hamınıza mənim ürəyim qurban. Canım, öpürəm. Sağ ol sevərlərin hamısına. Öpürəm səni. Hər dəfə də canlı yayıma baxıram.